Sülh platforması üçün mənə elə gəlir ki, real ərazi elə Qazaxıstan ola bilər və yaxud Macaristan ola bilər. Çünki hər nə qədər Moskva ola bilməz. Hər nə qədər Mirzayan bu gün etiraf etsə də biz bilirik ki, deyir ki, Moskva belə platformadır. Ermənistanda bir rusofobiya var, xüsusən Paşinyanın komandasında bir rusofobiya var. Sadəcə nəyə görə bu açıqlamanı verir? Ruslar bütün ağırlıqlarını artıq qoymağa başlayırlar. Cənubi Qafqazda, xüsusən Zəngəzur dəhlizinin açılmasından bağlı. Ona görə bu bir növ ilk dəfədir ki, yeri gəlmişkən mən bu forumda gördüm ki, Ararat Mirzayan artıq siyasətçi kimi danışır. Yəni, bu vaxta qədər çox radikal, çox çılpaq, məhəllə qabadayısı deyir türklər, elə çıxışlar eləyir. İlk dəfə idi ki, bugün baxıram ki, onun ifadələri, onun fikirləri yavaş-yavaş diplomatik ətə qana bürünür, yavaş harasa götürüb qoymaq olar onu. Və o da mənə elə gəlir ki, məcburiyyətdən ilə gəlir. Amma ən real Macaristan və Qazaxıstandır. Nəyə görə Qazaxıstandır daha çox? Çünki Qazaxıstan birbaşa maraqlıdır. Zəngəzur dəhlizinin açılması. Biz bilirik ki, hər nə qədər tərəflərin razılığı ilə Zəngəzur koridorunun açılması deyirik ki, sülh sazişindən çıxarılsın. Amma biz həm də ürəyimizdə onu bilirik ki, Zəngəzur dəhlizi olmasa sülh olmayacaqdır. Bu mümkün deyil. Zəngəzur dəhlizi bugün sülh danışığından çıxarılsa da siyasi gündəmdən qətiyyən çıxarılmayıbdır. Tam əksinə, görürsünüzmü, hər gün tutaq ki, İran da bunu müzakirə edir, Rusiya da bunu müzakirə edir, Ermənistan da bunu müzakirə edir. Ona görə də mənə elə gəlir ki, sülhün açar nöqtəsi Zəngəzur dəhlizindədir. Baxmayaraq ki, o sülh sazişindən bu mövzu çıxarılıbdır, yenə deyirəm. Bu, mənə elə gəlir ki, illüziyativ bir şeydir. Hamı dərk edir ki, bu dəhliz olmasa sülh olmayacaq. Və bu dəhlizin açılmasında da ilk növbədə Qazaxıstan və sonra bütün Orta Asiya respublikaları maraqlıdır. Nəyə görə Qazaxıstan, həm də Qazaxıstanın Ermənistanla yaxşı münasibətləri var. Ermənistanda olan xristiyan türk abidələrini, ermənilər bilirlər ki, bu xristiyan türk abidələridir, bunu daha çox Qazaxların mirası kimi Qazaxıstana təqdim edirlər ki, bu sizindir, biz də burada yaşayırıq, biz sizlə qohumuq. Amma məsələnin mahiyyəti ondan ibarətdir ki, doğrudan da Azərbaycanda hakim dil, hakim türkcə və yaxud dövlət türkcəsi, rəsmi türkcə daha çox Qıpçaq ləhcəsində olubdur 9-cu əsrə qədər. Sakların dövründə, Skiflərin dövründə, hətta Xəzərlərin dövründə daha çox Qıpçaq ləhcəsi danışılıbdır və biz o yazılı mətnlərdə də bunu görürük. Buna istinadən hətta Qıpçaq Vən kilsəsi Qafan rayonunda, ondan sonra Qıpçaq kəndi var Türkiyə ilə sərhəddə, bizim o gümrünün düz 7-8 kilometrliyində idi və s. Yəni, bu dil hakim olubdur. Ona görə də bu dil qohumluğu. Hətta erməni tarixçisi Yüzbaşyanın bir kitabı var. Demək, Türk dillərinin etimoloji lüğəti, Jala xanım, çox mühüm bir kitabdır. Türk dillərinin etimoloji lüğətində də bu 7-ci əsrə qədər hakim olan və bizim xristiyan əcdadlarımızın yaratdığı o dildən ki, tərcümə eləyir hay dilinə. Mən o mətnlərlə tanış olmuşam, Matindarandadır böyük bir hissəsi. Amma başqa ərazilərdə də var. O dil də bugün daha çox Qazaq-Qıpçaq dilinə, Qıpçaq ləhcəsinə yaxındır. Ona görə də buradan da bir Qazaxıstana bir mənəvi bağ qurmağa çalışırlar. Mən hətta Qazaxıstandakı dostlarıma tövsiyə elədim. Beynəlxalq Türk Akademiyasının prezidenti bugün Şahin Məlimdir, Mustafa Bey Azərbaycanlıdır. Ona da xahiş elədim ki, mümkün qədər o sənədləri biz əldə eləməliyik. Yəni, onun qazaqlara, bugünkü qazaqlara aidiyyəti yoxdur. Bizim əcdadımız olan qıpçaqlara daha çox aidiyyəti var. Yəni, onlar da əslində nəticə etibarilə eyni yerə gəlir. Bu mənada bir növ mənəvi körpü də yaratmağa çalışır, amma Qazaxıstan çox məharətlə bundan yayınır. Bugün Qazaxıstanda nə baş verir? Sonsuz və yaxud əbədi qardaşlıq adlı hərbi təlim baş verir. Orada kim iştirak edir? Azərbaycandır, Özbəkistandır, Qazaxıstandır, Qırğızistan müşahidəçi statusunda iştirak edir, Qətərdir, Pakistandır. Yəni, ona görə mənə elə gəlir ki, həm gələcək perspektiv baxımından, məhz Qazaxıstan ən böyük yük sifarişçisi olacaqdır Zəngəzur dəhlizi vasitəsindən. Neftidir, qazıdır, ondan sonra digər minerallarıdır, iqtisadiyyatıdır. Qazaxıstan iqtisadiyyatı çox böyükdür. Ən böyük sifarişçi Zəngəzur dəhlizindən Avropaya gedən yolda. Demək, Qazaxıstan olacaqdır. Üstəlik, Amerika Birləşmiş Ştatlarda Qazaxıstan və digər Orta Asiya respublikalarının Rusiyanın nəzarətindən kənar bir yolla Avropaya çıxmasında maraqlıdır. Ona görə Mirzayanın dediyi və demək, Kasım Jomart Tokayevin dediyi məsələ də bundan ibarətdir. Yəni, burada artıq böyük güclərin də
arxada olduğu hiss olunur. Ona görə mən əsaslandırmağa çalışdım ki, ən real platform elə Qazaxıstan ola bilər.